Bakıda 12-ci Beynəlxalq Təhsil və Karyera sərgisi açılıb. Uşaqların gələcəyinə sərmayə devizi ilə təşkil olunan sərgidə 12 ölkədən 135 təhsil müəssisəsi və şirkət iştirak edir. Azərbaycanla yanaşı Almanya, Rusiya, Türkiyə, Singapur, Fransa, Belarus, Litva, Macarıstan, Çexiya və digər ölkələrin ali təhsil müəssisələri təmsil olunduğu sərgidə təhsil sahəsindəki son innovasiyalar və nanotexnologiyalar nümayiş etdirilir. Sərgi çərçivəsində ziyarətçilər bakalavr, magistratura, aspirantura, eləcə də ikinci ali təhsil və MBA proqramı ilə bağlı çoxsaylı layihələrlə tanışlıq imkanı da qazanırlar. Bu sərgi daxilində Təhsil Nazirliyinin pavilyonu və Təhsil Nazirliyi tərəfindən həyata keçirilən layihələr xüsusi kifayət qədər böyük bir hissəsini təşkil edir və burada həm təhsil alanlar, həm təhsil müəssisələri və biznes dünyasının nümayəndələri üçün hesab edirik ki, kifayət qədər uyğun bir danışıq, çərçivə, fikir mübadiləsinin aparılması bir platforması rolunu oynayır.